Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Bax, Yeni Saray yolunun üstündə Araz marketi də göstərirəm. Burada bir dənə torpağımız çıxıb. 6 sotdur torpaq sahəsi, 6 sotdur. Bax gördünüz, bax buradan giririk, qəbirstanlığa gedən yolun üstündədir. Yolu da çəkib göstərəcəm sizə. Bax burada görürsünüz, tikintilər də gedir. Bax yolun bu hissəsində 22 minədir sotu. Amma mən sizi aparıb indi bax bu ikinci palasada da bir dənə torpaq göstərəcəm. Sotu 3000-dən 6 sot torpağı belə deyək də satışı çıxıb 18 min manata. 18 min manata 6 sotun sahibi ola bilərsiniz. Yolla da məsafəsi, bax əsas yolu göstərirəm. Bax burada da tikintilər görürsünüz. Burada torpağın təyinatı kənd təsərrüfatıdır, yəni deyim biləsiniz. Amma buna baxmayaraq görürsünüz tikintilər də var, yaşayış da var, sağda, solda da yaşayışlarımız var. Yəni ki, evlər tikilibdir. Gedək torpağı da göstərək sizə indi inşallah. Bax bu hissədə hörmətli izləyicilər. Bax burada da torpaqlarımız var. Sotu 11 minə deyilir, amma kupçalı, kupça əldədir. Amma mən sizə indi təqdim elədiyim torpağın kupçası yoxdur, amma bələdiyyədən kağızları var. Bax dönürük buradan sola. Bax bu sola dönən kimi. Bax burada da görürsünüz ki, tikintiyə başlayıblar. Heç 2 ay bundan qabaq buralar boşluq idi, səhralıq idi. Bax burada belə bir idarə var. Bax burada boşluqdur. Torpağımız da düz burada yolun sol hissəsindədir. Üzbəüz də gördüyünüz hasar qəbirstanlıqdır. Bax qəbirstanlıq tərəfdədir. Yəni qiyməti də o yerinə görə çox super qoyulubdur. Yəni belə deyək də bazar qiymətindən rahat torpağı 7000 sotunda qabaqsız da. Belə deyək ki. Hə dostlar, bax torpağımız buradır. Keçək. Qəbirstanlığın yanıdır. Bax burada elə ki tikmişlər ev kimi, sonra verdilər arendaya. Daş zat eləyirlər. Burada nəsə şey, bax görürsüz konteyner qoyublar. Yəni buranı götürüb rahat. Belə deyək də, nəsə bir şey biz buranı əslində istəyirdik moyka kimi eləyək, 50 qəpiklik moyka var elənsində. Bax burada hasarlardır. Görürsüz, bax bura yoldur. Bizim torpağımız buradan başlayır. Bax buradan belə o hasara kimi bax düz bura 6 sotdur. Yəni 6 sotdur. 6 sotun da 18 min manata deyilik. Bir sotu düşür 3 min manata bu torpağımızın sotu düşür. Gəlin baxın hörmətli izləyicilər. Yəni ki burada bir nəfər sex eləmək istəyirdi. Biraz gücü çatmadı. Biz də dediyimiz kimi biz istəyirdik 50 qəpik moyka eləyə. Bax maşınlar da görsən. Görürsüz hava xəttiyinə heç 100 metr yoxdur. Prosta ora belə deyək də spuskdur. Bura yoldur. Buranı sex eləmək istəyirdilər sözün açığı. Sonra qiymətdə biraz razılaşmadıq. Amma bugünkü gündə deyəndə ki 18 min manata 6 sotu demək olar ki havayıdır. Gəlin baxın, bir daha söyləyirəm. Sənəd dediyim kimi bələdiyyənin ilkin sənədləri var, amma çıxarış yoxdur. Əlaqə nömrəsi profildədir, belə də deyə bilərik 055 778 00 74. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Kim alsa Allah xeyrin versin. Xeyirli olsun inşallah. Bugünlük bu qədər. Sağ olun.